Əgər siz çox ləzzətli, zərif və inanılmaz ətri özündə əks etdirən bir təam axtarırsınızsa, deməli onu artıq tapmısınız. Bu gün toyuq və göbələklərdən jülyen hazırlayırıq. Nəticə sizi sadəcə heyran qoyacaq. Tavada duru yağı qızdırıb və kub şəkilli doğranmış toyuq filesini bura əlavə edirik. Biraz duz və istiot vuraraq yüngül qızılı rəng alana qədər qızardırıq. Hazır olan toyuq filesini tavadan götürüb elə həmin tavaya narın doğranmış soğanı əlavə edib yumşalana qədər qovururuq. İndi isə növbə göbələklərindir. Soğanın üzərinə doğranmış şampinyonları əlavə edirik. Göbələklərin suyu tam çəkilənə qədər qovururuq. Hazırlama prosesində zövqə görə duz və istiot vururuq. Göbələklər hazır olduqda qızardılmış toyuq filesini yenidən tavaya qaytarırıq. Sürətlə qarışdırıb ətirli içliyimizi hazır edirik. Bişirmə qəlibini əvvəlcədən duru yağla yağlayırıq. Sonra qabın içərisinə və kənarlarına qaynadılmış kartofdan hazırladığımız püreni yayırıq. Kartof əsasının üzərinə isə toyuq və göbələklərdən olan içliyimizi əlavə edirik. Sousu üçün 3 ədəd yumurtanın üzərinə 200 qram xamanı əlavə edirik, biraz da duz əlavə edib qarışdırırıq və hazırladığımız yumurtalı xamalı qarışımı içliyin üzərinə töküb bərabər şəkildə yayırıq. Əvvəlcədən 180 dərəcəli isidilmiş sobada üzəri qızılı rəng alana qədər bişiririk. Daha sonra sobadan götürüb üzərinə sürtkəcdən keçirilmiş bərk pendir əlavə edib pendir əriyənə qədər yenidən sobaya qoyuruq. Baxın necə iştah açıcı, zərif və çox gözəl bir jülyen alındı. Bu ailəvi nahar və şam yeməyi üçün ideal bir variantdır. Siz də hazırlayın, nuş olsun, hələlik.